Cənab bəy, bildiyimiz qədərindən Azərbaycan Xalq Hərəkatı İdarə Heyəti mitinq təyin edildi. Mitinqə hazırlıq prosesi necə gedir? Mitinqə hazırlıq tam təşkillə, tam təşəkkül gedir. Böyük mitinq komitəsi də yarandı, 5 nəfərdən ibarət. Mitinq komitəsində hansı işlər görülməyə mitinq komitəsi həll edəcək. Hələ müraciət eləmişik, mitinq keçirilməyinə icazə verilib, verilməməyini bilmirik, amma biz hazırlığımızı tamam aparırıq. Mitinqə icazə verilməsi ilə bağlı gözləntiləriniz var mı? Mitinqə icazə verilməsə, növbətə həftə müraciət eləyəcək. Bir də 28 may Respublika günü ilə bağlı yürüyüş təşkil edəcəksiniz? Yox, 28 may ilə yox, 17-si may. Laçının işğal günüdür, biz Şəhidlər Xiyabanını ziyarət eləyəcəyik, bütü yox, hakimiyyət diktirdiyi bütü yox, Şəhidlər Xiyabanını ziyarət eləyəcəyik. 25-i mitingdir, 28-i Noxanlıda Məhəmməd Əmin Rəsulzadənin heykəlinin önündə Azərbaycan Xalq Cümhuriyyətinin qurulmağının qeyd eləyəcəyik.